Bakıda keçirilən xüsusi əməliyyat zamanı ölən qoca ləqəbli kriminal avtoritet Etibar Məmmədovun yad çadırı qurulub. Telegraf.com-un Həcəqablı ezam edilən əməkdaşının verdiyi məlumata görə, hələlik qocanın cənazəsi ailəsinə təhvil verilməyib. Anası bildirib ki, onun dəfn mərasiminə hazırlıq görülür, yad çadırı qurulub və mərhumun yaxınları Etibar Məmmədova nəşrinin təhvil verilməsini gözləyirlər. Qeyd edək ki, mərhumun anası və qardaşı Həcəqablı rayonu İsrafil Məmmədov küçəsi 28 ünvanında yaşayır. Qocanın anası Svetlana Məmmədova Telegraf.com-a bildirib ki, onun 5 evladı olub. 4 oğlum, 1 qızım vardı. Qızım rəhmətə getmişdi. Etibar da bəlli oldu. 2 oğlum həbsdədir. Digər oğlumla birgə yaşayıram. Övladlarımın ən kiçiyi Etibar idi. Ən sevimli övladım idi. Uşaqlığı yaxşı keçib, ilk dəfə 16 yaşında həbsə düşdü. Kərbala ziyarətində olub. Qəzəllər yazırdı. 2 kitabı çıxıb, Mirvari Damlalar və Gözlədiyim İllər. Daha bir kitabı çapa hazırlanırdı. Svetlana Məmmədova qocanın müğənni Fədaya Laçınla münasibətlərindən də danışıb. Onlar dost idilər. Fədaya bir dəfə bizim evdə olub. Həcəqabla toya gəlmişdi. Sonra da Etibarla görüşmək üçün bizə gəldi. Statın sonu.